Ayrıca şehrinden yaşayırım ve burada işleyirim. Çok da düşünmeden, çok fikirleşmeden karar verdi ve Azerbaycan'a döndü. Ben daha çok Azerbaycan'a bağlıyorum. Akşamüstü Qoyuzaqdan havalansın xanın səsi, Qarabağın şikəstəsi. Vətənim də Azərbaycan deyib, qürbətdə yaşayaraq iş quran, atsan qazanan, nüfuz əldə edən insanlardan biri ilə görüşürük. Həm söhbətimlə görüş gününü və görüş yerini təyin edirəm. Bu dəfəki qəhrəmanım bir qədər fərqli olacaq. Çünki o, elmi və təcrübəsi sayəsində Rusiyada rəğbət qazanan həkimdir. Azərbaycanlı həkim, cərrah Ümidvar Ələkbərov. Olarsız günümüzü təsəvvür eləmək, sağlamlığımız haqda düşünmək qeyri-mümkündür. Ekoloji problemlerin tüğyan elədiyi, iqlim, qida kimi amillərdən qaynaqlanan bir çox xəstəliklərin yayıldığı müasir dünyamızda həkimlərə nə qədər tələbat olduğunu deməyə ehtiyac belə yoxdur. Sağlamlığımızın keşikçiləri və təminatçıları. Мой дед 96 лет жил, отец 84 лет. А у меня мама 99. Да. А во время войны вы где были? Здесь. Həmyerlimiz Ümidvar Ələkbərov uzun illərdir ki, Rusiyanın Sankt-Peterburq şəhərində yaşayır. Kimliyindən asılı olmayaraq ona müraciət edən, ondan imdad diləyən xəstələrə şəfa verməyə çalışır. Cərrahın əlləri, necə deyərlər, qızıldan olsun gərək. Elə Ümidvar həkim haqqında da bu sözləri ürəklə söyləyirlər. Onun həmkarları, xəstələri və dostları. Ümidvar Qafaroğlu Ələkbərov 1951-ci il oktyabrın 22-sində Lerik rayonunda müəllim ailəsində anadan olub. 1968-ci ildə Lerik rayon orta məktəbi qızıl medalla bitirib. Elə həmin ili tibb institutuna daxil olub. 1975-ci ilin avqustunda cərrahiyyə üzrə internaturanı fərqlənmə ilə bitirib. 1975-78-ci illərdə Sabirabad rayonunun mərkəzi xəstəxanasında cərrah kimi fəaliyyət göstərib. 1978-ci ildən cərrahlıq fəaliyyətini o vaxtki Leningrad şəhərində davam elətdirir. 1987-ci ildən Leningradın aparıcı institutlarından biri olan Ganiladze adına elmi tədqiqat institutunda cərrah kimi işləməyə başlayır. 1990-cı ildə tibb elmləri namizədi, 2001-ci ildə isə tibb elmləri doktor adına layiq görülür. Hazırda Ganiladze adına elmi tədqiqat institutunun aparıcı cərrahlarından biridir. Ailəlidir, 3 övladı var. Leningrad şəhərindən yaşayıram və burada işləyirəm. Bu bizim olduğumuz elmi tədqiqat təcili yardım institutunda isə 1 sentyabr 1987-ci ildə cərrah vəzifəsində işləmişəm. 1990-cı il noyabr ayının 12-sində elmlər namizədi alimli dərəcəsi dissertasiyasını müdafiə eləmişəm. 2001-ci ilin mayın 18-ci isə elmlər doktoru alimli dərəcə almışam. Hal-hazırda müştərək travma klinikasında baş elmi işçi vəzifəsində işləyirəm. Ali dərəcəli cərraham. Hər şeydən əvvəl onu deyim ki, bizim institutumuz çox millətlidir. Biz heç kəsi bir-birindən ayırmırıq. Ağdır, qaradır, rusdur, yaxud qeyri-millətdir. Təcili yardım institutu çox orijinal,
eyni zamanda çətin elmi müalicəvi müəssisədir. Sizin həmyerliləriniz burada uğurla fəaliyyət göstərirlər. Burada gürcülər, ləzgilər, ukraynalılar da var. Hər kəs öz işini yaxşı bilir. Daşıdığı vəzifəni, məsuliyyətini dərk edir. Və burada işgüzar, sağlam şərait mövcuddur. Ümidvar Qafarovici 15 ildir ki tanıyıram. O, burada çoxdan işləyir. O, çox gözəl cərrahdır. Həm də çox məsuliyyətlidir. Eyni zamanda çox dəyərli insandır. İnstitutun simasına çevrilmiş mütəxəssislər arasında, əlbəttə, Ümidvar Ələkbərovun xüsusi yeri var. O, yüksək səviyyəli cərrahdır. Ümidvar Ələkbərov 20 ilə yaxındır ki, institutda çalışır. Növbəçi cərrahdan tutmuş, institutun aparıcı elmi işçisi, tibb elmləri doktoru və yüksək dərəcəli cərraha qədər böyük yol qət edib. Bizim institutun çox maraqlı kollektivi var. Beynəlmilər desəm yerinə düşər. Gürcüstan, Özbəkistan, Azərbaycan, İran, Hindistan və digər ölkələrdən gəlmiş həkimlər işləyir. Bir tərəfdən bu çox vacibdir. Tibbdə kollektiv şəkildə çalışmaq önəmli məsələdir. Tək deyil, kollektiv şəkildə uğur əldə etmək olar. Həmkarlar bir-birindən öyrənir, öyrədir. Xəstəyə diaqnoz qoyularkən, müalicə prosesində, əməliyyatlarda bir-birinə dəstək olurlar. Nəticədə öz təcrübələrini və ixtisaslarını artırmış olurlar. Digər tərəfdən isə, bu bizim üçün sərfəlidir ki, məhz bizim institutumuzda müxtəlif xalqların mütəxəssisləri çalışır. А с другой стороны, гордость за то, что у нас работают представители разных национальностей. Həmkarları cərrah Ümidvar Ələkbərov haqqında ürək dolusu danışırdı. Bu, əlbəttə ki, bizi çox sevindirirdi. Axı söhbət həmyerlimizdən, Azərbaycanlı cərrahdan gedir. Əslində həkimlik peşəsi çətin, çətin olduğu qədər məsuliyyətli, məsuliyyətli olduğu qədər də şərəflidir. Sir deyil ki, həkimlər arasında da qısqanclıqlar olur. Amma təcrübəli və savadlı həkimlərə yalnız və yalnız yaxşı mənada qibdə eləmək olar. Məsələn, Bakıda doğulan, hazırdasa Sankt-Peterburq şəhərində yaşayan bu gənc həkim cərrah Ümidvar Ələkbərovdan çox şey öyrəndiyini, öyrənməkdə də davam elətdiyini səmimiyyətlə dilə gətirdi. Ümidvar Ələkbərovla eyni kollektivdə işləyirəm. Onu çoxdan tanıyıram. O, çox gözəl həkimdir. Yüksək səviyyəli, ixtisaslı cərrahdır. Çox yaxşı insandır. Bir yerdə çalışırıq. Bizə müəllim kimi, böyük kimi bir çox məsələlərdə yaxından kömək edir. Biz bir-birimizi 1993-cü ildən tanıyırıq. Ümidvar həkimlə istənilən mövzuda istənilən məsələni müzakirə etmək olar. Nəinki tibb məsələləri. Tibbə gəlincə, cərrahın hər şeydən əvvəl əlləri qiymətlidir. Ümidvar doktorun da bu mənada əlləri qızıldandır. Ümidvar Qafar üçün, можно сказать, что великолепно. Öyrənirik ki, Ümidvar həkimin kiçik oğlu da təcili yardım elmi tədqiqat institutunda işləyir. Atasının yolunu davam elətdirir desək, yanılmarıq. Gənc olmasına baxmayaraq, artıq cərrah kimi özünü təsdiq eləyib. Cərrahi stajı olan bir insandır. Bütün həyatını cərrahiyyə tibbə həsr edib. Haradasa 3 il Qarabağ müharibəsinin qızğın zamanında Azərbaycanda ilk hərbi səhra hospitallarının yaradılmasında bilavasitə iştirak eləmiş insanlardan biridir. Öz töhfəsini verib.
O zamanki 92-ci ildə mənim 16 yaşım olanda ki məndən sordu nə eləmək? Dedim ki vətən bugün çarpışır, vuruşur ya hər birimizin borcudur vətənə kömək eləmək. O çox da düşünmədən, çox fikirləşmədən qərar verdi və Azərbaycana döndü. Mən bu 3 il 92-dən 95-ə qədər Azərbaycanda fəaliyyət göstərdi. Məncə qürurlu fəaliyyət göstərdi. Məsələn, biz ürək yaraları bu inüstə ən çox mən operasiya eləmişəm, bıçaq yaralanmaları. Həkim elədi ki, bir də dəqiqələr, bəzən saniyələr, bəzən dəqiqələr həll eləyir. Biz o xəstələri əməl eləyirik, onlar sağalırlar, biz onlar ailəsindən qayıdırıq. Bir misal gətirəm, 2 il bundan öncə 33 yaşlı bir İvanovadlı bir oğlanı gətirmişlər futbolda, üzr istəyirəm, sərxoş vəziyyətdə olub. 1000 nəfər üstündən keçmişdi, tapdalanmışdı o. Onun anadan gəlmə bir böyrəyi olmuşdu, sağ böyrəyi. Sol böyrəyi rudiment vəziyyətində 1-2 cm balaca rudiment funksiyası olmamışdı. Mayın ikisi idi, səhər-səhər gətirdilər, gecədən evdə qalmışdı. Qarnında 1 litr yarım qan vardı, onun qarnını açdıq. Uzidə də görsənir ki, böyrə ətrafı sal, böyük bir qematoma var. Mən bütün uralı 30 cərrah həmin şok və operasiyonu da o əməliyyata baxırdı. Hamısını şükürlük çəkmişdi. Deməli, böyrək 5 hissəyə bölünmüşdü, amma damarlarda saxlanırdı. Arteriya venələdimiz dağılmışdı. Urologlar adətən plan operasiyalarını yerinə yetirirlər. Təcili operasiyalarda onlar biraz təntiyirlər. Mən o böyrəyi yığdım nətər deyərlərdə, cərrahi dilinlə deyirəm, siz özü də həkimsiniz. 14-cü gün xəstədə aşağı payından bir balaca arroziv qanaxma oldu. Onu da arteriografiya elədik, həmin damarı plombladıq, xəstə çağaldı. Onlar tez-tez yanıma gəlirlər, deyir hər axşam yemək yeməyindən qabaq, deyir ki, doktor, biz sənə dua eləyirik ki, siz bizi çağaltır. Əsl həkim üçün bundan önəmli nə ola bilər ki? Xəstənin dərdinə əlac eləyəndən sonra ona ünvanlanmış xoş sözlər, xeyir dua, alqış. Güclü doktordur, yaxşı doktordur. Öz xəstələrinə öz balası kimi, öz balası kimi baxır, öz can yandırır. Nə səhər deyim, mən razıyım mütfaz o doktordan. Minnətdarlığımı bildirəm ona, çox sağ ol, eləm artıq dərəcədə. Canımız ağrıyanda qaçırıq həkimi yanına. Burada, bax, bu müəssisədə Ümütvar müəllimin çox hörməti var. Böyük professordur, qayğıkeş insandır, bütün azərbaycanlıların qeydinə qalan adamdır, çox millətpərəst adamdır. Eyni zamanda Rus
diasporasının da deyək ki, Uruz xalqının arasında da çox hörməti var. Xəstələr ona çox hörmət edir. Həkim üçün iş rejimi yoxdur. Nə vaxt lazım olsa bir iş başındayıq. Hələ qolumuzda qüvvət, ürəyimiz döyünənə qədər bu sənətimizi davam edəcək. Qəhrəmanım həyatdan zövq ala bilən insanlardandır. Lerikdən Sankt-Peterburqa qədər uzanan ömür yolu əzab-əziyyətli, keşməkeşli olsa da, o qədəri ilə hər zaman barışıb, hər açılan səhərin daha gözəl olacağını əmindir. ...20 ildən sonra bu Peterburq şəhəri məsələn deyirəm. Ruslardan sonra bəlkə də bizimkilər, Azərlər ikinci yeri tutacaqlar. Həqiqi, bu həqiqi sözdür. İndi bilmirəm, Allah Teala bizə imkan verər o günü görək, görməyə, amma çox güman ki, verər. Ona görə mən həmişə deyirəm, mən danışanda bütün məclisdə 150-200 adam olur, bəzən 300. Deyir ki, doktor danışanda hamı sakit olur, heç kəs danışmır. Sözsüz, bəzən bunlar da elədir, bir adamı paltarla qarşılayıb, ağılla yola salırlar, ağıl lazımdır, elm xüsusən. Biri gəlir Məhəmməd Peyğəmbər, nə deyir ki, ey Peyğəmbər sağ olsun, mən dünyamı dəyişəcəm, deyir, bala ged, elm örgən. Quranda neçə yüz il bundan qabağa yazılıb, Lenin sonra, 1000 ildən sonra deyib ki, oxumaq, o. Quranda deyilir. Ona görə elm lazımdır mütləq. İndiki biz uşaq olanda, indiki mən tutuşdururam, bizdə o vaxt heçinə yox idi. Bir dənə rayonda kino var idi, kino teatr. İndi uşaqların hamısının evində kompüter, internet falan çox. Balacalar çox irəli gedirlər. Elə mənim nəvəm 6 yaşa keçib, mənə elə suallar verir ki, mən bəzən həqiqi çətinlik çəkirəm ama. Mən də siyasəti hər şeydən deyirlər ki, doktor bilir hər şeyi, amma bəzən balaca nəvəmə mən cavab verməmə çətinlik çəkirəm, mən fərəhlənirəm. Gərgin və yorğun iş günü başa çatır. Həkim bizi əsl azərbaycanlı ailəsinə xas qonaqpərvərliyi ilə evinə dəvət eləyir. Sadəlik və səmimiyyətlə süslənmiş süfrənin arxasında əyləşirik. Ümidvar həkimin 6 yaşlı nəvəsi adəti üzrə babasının dizində oturur. Baba Ümidvar günün yorğunluğunu deyəsən elə bu balacanın sayəsində çıxarır. Azərbaycanda olan bütün dostlarımə, deməli Lerikdən, Astaradan, Lənkəran tutmuş Qazağa qədər, Qazaqda da məndən oxuyan uşaqlar olub, Eminov Ramiz, Sabirabadda mənim dostlarım var, Qudam Sabirabaddadır, Bakıda, Şəkidə, Qaxda, Balakəndə qonularımız var, Şamaxıda məndən oxuyan uşaqlar, hamısına mən bağırıma basıb onları mən öpürəm, hamısına can sağlığı arzu edirəm, onların yaxşı sadaları mən eşitmək istəyirəm. Əstəmaçıçlar, biz artıq yaxından Ümidvar doktorunla tanış olduq. İndi xəstəxanadan qayıtmışıq, indi bax, burada oturmuşuq onların evində. İstəyirəm ki, Ümidvar doktor bizi yaxından tanış eləsin ailə üzvlərinə və... Çox sağ olun ki, qiymətli vaxtınızı bizim ailəyə, bizim işə həsr eləmişsiniz. Tanış eləm ailəmin nəvəm, anar, 6 yaşa keçirib. Buradan anadolum, gələr inşallah məktəbə gedəcək. Uşaq bağçasına gedir, yaşı olandır, hər şeyi bilir. Xanımım Dilşad Qaxdandır, bir yerdə institutda oxumuşum. Gəlinim Aytən, nəvəm Balacadır, 4 ayı var.
Deki kızım Aynur üniversitede okuyor, şarşanslı fakültesinde. Küçük oğlum Cafer, Peterburg Üniversitesi'nin fizika fakültesini kurtarıp, aspirantürenini kurtarıp. Şu uşağı, Ejder de büyük növbədədir. Bu ailədə həkimlik peşəsinə xüsusi sevgi var. Təsadüfi deyil ki, ümidvar həkimin həyat yoldaşı Dilşad xanım və kiçik oğlanları Əjdər həkimdir. Kimin hansı peşədə çalışmasından asılı olmayaraq, ailə üzvləri hər axşam evə, süfrə arxasına yığışarkən, sadə, qayğıkeş, səmimi və mehriban mühit yaranır. Harada iş var, orada fəsad olur ailədə, necə enişli, yoxuşlu ola bilər. Kim, məsələn, yine təkrirləm, kim desə ki, bizdə hər şey ailədə yaxşıdır, inanmıyor, yalandır. Ailədə olar, pul az olanda bir şərt olur, çox olanda bir şərt olur, az olanda az yiyirir, çox olanda çox yiyirir. Amma gərək, atalar məsəli var, deyir ki, adam gərək yorğanına görə ayağını uzada, artıq hərəkət etməyə, siz də həkimsiniz, mən də 38 il cərrahəm, cərrahi qanunudur ki, əməl vaxtı, cərrahi operasiyalar vaxtı gərək artıq addım atmayasan. Artıq addım atanda xəstəyə də pis olur, həkim üçün də pis olur. Ona gərək, yenə deyirəm, ehtiyatı gidin, ehtiyar aşağıdır. Atalar masasına gərək qulaq asıb iş görəsən. Ailə həyatında hər cür çətinliklərimiz olub. Biz kommunal evdə də yaşamışıq, indi bir 10 ildən çoxdur bu evdə yaşayırıq. Çalışmışam ki, ailəni qoruyum, saxlayım. Mənə elə gəlir ki, Azərbaycan qadınının ən böyük xidməti odur ki, 35 ildir mən bu ailəni qoruyuram, saxlayıram, uşaqları böyütmüşəm, indi nəvələrim var. Onlardan çox mən sevinirəm, fəxr eləyirəm onlarla. İki oğlum, bir qızım var, hər birinə fəxr eləyirəm. Ələkbərovlar ailəsi Rusiyanın Sankt-Peterburq şəhərində xoşbəxt yaşayır. Onların maddi sıxıntıları yoxdur. Ümidvar həkimlə Dilşad xanım övladlarını əxlaqlı, mənəvi dəyərlərə sadiq tərbiyələndirməyə, layiqli böyütməyə çalışıblar və buna da nail olublar. Verdikləri tərbiyənin nəticəsi olaraq indi onlar övladları ilə fəxr eləyirlər. Hər bir övladın yaxud hər bir valideynin arzuladığı məqamdır. Bu ailənin bircə həsrəti var. Qürbətdə yaşayan həmvətənlərimiz üçün məhrəm olan həsrət, vətən həsrəti. Burada anadan olduğuma baxmayaraq, mən daha çox Azərbaycana bağlıyam. Çünki deyir ki, Qurban Səyidin bir məşhur romanı var, Əli Venino, orada deyir ki, qatarım mənə nə qədər də uzaq qərbə aparsa, ruhum və ürəyim həmişə şərqdədir. Bizdə də əslində elədim və hər zaman Azərbaycanın həsrətindəyim. Belə bir bayatımız var, deyirlər ki, əzinəm dolan gəz, dağda gülü dolan gəz, qürbətdə xan olunca, öz elində dilən gəz. Nə qədər də olmasa, burada yerimiz yaxşıdır təbii ki, hörmət edirlər bizi, əvvəlcə insan özü-özünə hörmət qoymalıdır, necə özü aparsın, o cürdə münasibət görürsən. Amma ki, Azərbaycanın yeri görünür, yaxşı görünür, belə çox görünür. Hətta mən çox vaxt Azərbaycandan qayıdanda təyərdə, bunu özümə gələ bilmirəm, mənə ağlamaqdır, özləmə əli başdır. Aynurun Azərbaycana olan sevgisi o qədər səmimi idi ki, bizi də kövrətdi. Rusiyada doğulmasına, bu ölkədə təhsil almasına baxmayaraq, Azərbaycana bağlılığı hər kəlməsindən bilinirdi. Azərbaycanı sevin, sevin Azərbaycanı. Bugün odlu sevgiyə onun ehtiyacı var. Sevin odum, ocağım, evim Azərbaycanı. İndiki dərdlərinə eşqimiz əlac olar. Azərbaycanı sevin, sevin Azərbaycanı. Kürül kürül odlanan evim Azərbaycanı. Dünyada vallah belə talihsiz millət olmaz. Nə qədər saxlayarlar Girov Azərbaycanı. Azıymış o təzədən, bölünür, parçalanır. Təbriz dərdi üstünə Şuşa dərdi qalanır. Neçə yerə ayrılar, ya ilahi bir bədən. Xırda bir məkan qalıb, o boyda bir ölkədən. Tamam, bitər, tükənər, belə getsə amandır. Axı o bir zamanlar nəhəngi Azərbaycandır. Zaman zaman talayıb, biçib Azərbaycanı. Bizə miras qoyublar kiçik Azərbaycanı. O bizim hamımızın həyəcanı, harayı, bir daxı kim yanar ona bizdən savayı. O bizim qanımızda, o bizim ruhumuzda yalnız biz keçməliyik uğrunda canımızdan. Can istəsə can verin, sevin Azərbaycanı.
Qan istəsə, qan verin. Sevin Azərbaycanı. Ayrıldım elimdən, çıxdım qürbətə. Ağlaram, sızlaram, kimsəm yox mənim. Qərib adı Yaman olurmuş. Amma qəriblikdə yaşayan həmvətənlərimiz kimsəsiz deyillər. Onların Azərbaycan adlı yurdu, yuvası, məmləkəti, məskəni var. Bizim bir dənə çatmamazlığımız odur ki, vətən həsrəti, vətən yada düşəndə, vətən mahnılarını eşidəndə, vətənə aid biraz kövrəlirik, yaş keçdikdə daha çox kövrəlirik. Nə bilim, nə deyim, çox şey danışmaq olar. Çox şey danışmaq olar, ancaq ki, nətər deyirlər, deyir ki, deyir, gəzməyə qərib ölkə, ölməyə vətən yaxşı, indi ölməyə hazırlaşmırıq, ancaq vətənin əvəzini, vətənin nətər deyim, dadını heç nə vermir. Ona görə hər il mən fikirləşirəm ki, hər il deyirəm ki, bu il mən gedəcəm hansısa xarici ölkəyə, məsəl üçün Türkiyəyə, başqa ölkələrə istirahətə. Gəlib vaxtı çatanda mənim yadıma qalx düşür. Qaxa getmədən mən nəfəs ala bilmirəm. Daha bu qızım da o qədər sevir ki, deyir ki, mama mən oralara gedəndə o dağları görəndə deyir ki, hər şey yadımdan çıxır. Biz bir ailəvi dost olmuşuq. Mən Umudar önünü çox istəyirdim. Uşaq vaxtından da çox istəyirdim. Bu gün də çox istəyirəm. Nə deyə bilərəm? Mən ümumiyyətcə Umudar əmi dediyim kimi də uşaq vaxtından bizim atamın çox yaxın dostu olub. Əlaqəmiz olub, gəliblər, gediblər. Çox istəmişəm mən bu ailəni. Demək olar ki, yad kimi olmayıb. Biz əlaqələrimiz olub. Biz tanış olmuşuq, yaxın olmuşuq bir-birimizdən. Bir ailə kimi olmuşuq, qohumluqdan da əlavə. Dişad xananı da çox istəyirəm. Hamımızı da. Necə deyim? Sevindim. El bilir ki, sən mənimsən, yurdum, yuvam, məskənimsən, anam, doğma vətənimsən, ayrılarmı könül canım, Azərbaycan, Azərbaycan. Lənkəranın gülü rəng-rəng, yurdumuzun qızları tək, dəmlə çayı, tök ver görək, anamın dilbər gəlin, yadlara açma əlimi. Gönlüm keçir Qarabağdan, gah o dağdan, gah bu dağdan, axşam üstü qoy zaxtan, havalansın xanın səsi, Qarabağın şikəstəsi,